Salam, xoş gördük əziz tamaşaçılar. Efirdə Şad Xəbər proqramıdır. Hər həftənin bazar günləri Şad Xəbər rubrikamızda sizlərə ölkə gündəminə oturmuş aktual mövzulardan satirik məlumat verən mən dostunuz İbrahim Xudayi ilə düşünüb güləcəksiniz. Belə ki, xəbərlərimizə keçək. Yenidən koronavirus qayıdır ölkəyə. Diqqət, kədərin ömrü az imiş. Sevinir hamı nəhayət. Özü də virusa ancaq nə qədər pensiya sosial var alan onlar tutulmuş. Böyüyür büdcədə dərhal. Dünən İsrail monitoring keçirib səhiyyə qrupu, kimin imkanı çox azdır, qoyulub ömrünə stopu, qoca məmurların obyektləri qanunla gedir. Bax, kiçik obyekt və dükkanlardır pozan qanunu ancaq. Neçə gündür ki, uşaq pulları haqqında yazırlar, o qədər pulları var ki, daha haqq yoldan azırlar. Yığılıb dəstə uşaqlar güya ki, haqq tələb eləyir. Uzuşub tərbiyəsizlər, cəmaatı əsəb eləyir. Tanınan müğənnilər var, köç edir xaricə indi, kasıb ölkələrdə onlar bilir ki, həyat çətindir, əlavə gəlirlərindən acından ölənlər üçün yığıb ərzaq aparırlar, qazanırlar savab hər gün. Deməli, avtobusların hərəkət etməsi olmaz, salonun ensiz olması yaradır virusa oblast, taksilər diametrcə geniş olduqları halda oturan sərnişinlərin canı sağlamdır. O zalda Ərəbistandan ərəblər buyurub ölkəyə təşrif, iri çantalarda dərman, yeyəcək, maska və tənzif, yaralı itləri, hətta yaralı quşları onlar təcili malicə eləyir, bu işi xoşlayır onlar, neçə nadir heyvanları gələndə pay gətirirlər, neçə durna, neçə leylək, neçə papuqay gətirirlər. Xəbərlərimiz bu qədər, gələn həftənin bazar üçün görüşmək diləyinə. Var olun.